Coç gün iş üçün elverişlidir. Çətin işlər ortaya çıxıbsa, heç vaxt qazanmadığınız bir nəticəni mütləq əldə edəcəksiniz. Bir çox təşkilati məsələlər həll olunacaq, gələcək planlar haqqında qərar qəbul etmək asanlaşacaq. Həmkarlar və işgüzar tərəfdaşlarla münasibətlər daha da rahatlaşacaq. Bir çox məsələlərdə razılığa gələ biləcəksiniz. Sevdiklərinizlə ümumiyyət də sevindirəcək. Bu gün sizi xoş sürprizlər və xəbərlər gözləyir. Axşam maraqlı hadisə gözlənilir. Həmçinin haqqında çoxlu xoş sözlər eşitdiyiniz bir yerə baş çəkmək imkanı olacaq. Xoş xəbərlər və ruhlandırıcı hadisələr gətirən maraqlı gün olacaq. Siz çətinliklərdən qorxmayacaqsınız və maneələr qarşısında geri çəkilməyəcəksiniz. Çətin işlərin öhdəsindən gələcək və onlarda uğur qazanacaqsınız. Gözləmədiyiniz insanlar köməyə gələcəklər. Uzun bir dostluq və ya gözəl bir romantik hekayə də ilə ümumi işlərdən başlaya bilər. Gün maliyyə məsələlərinin həlli üçün münasibdir. Burada intuisiyanıza arxalanana bilərsiniz. Onun göstərişlərinə əməl etsəniz, heç kim sizi çaşdıra bilməz. Gün məşğul gün olacaq. Boş yerə vaxt itirməyəcəksiniz və çox şey etməyə vaxtınız olacaq. Bir çox suallara düzgün cavabların üzdə olması sizi sevindirəcək və onları tapmaq üçün beyninizi yormaqa ehtiyac yoxdur. İş-güzər danışıqlar yaxşı keçəcək, ola bilsin ki, sizin yeni müttəfiqləriniz, hətta himayəçiləriniz ortaya çıxsın. Tanışlıq asan olacaq. Çox fərqli insanlarla belə tez bir zamanda ümumi dil tapmağı bacaracaqsınız. Bu gün həm dostluq, həm də romantik münasibətlər başlaya bilər. Günorta darıxdığınız insanlardan xəbərlər gələcək. Buğa hər şey asan olmayacaq, amma mütləq uğur qazanacaqsınız. Bəzi problemlərin həlli ixtiraçılıq tələb edəcək. Nə qədər çətin olsa da, başqasından nümunə götürmək deyil, özünə məxsus bir şey ortaya qoymağa çalışmaq vacibdir. Əvvəllər əldə edilmiş təcrübə məqsədə gedən yolu tez tapmağınıza kömək edəcək. Gün ciddi məsələlərin müzakirəsi üçün münasibdir. Bir çox şeylər haqqında birbaşa danışmağa hazır olduğunuzu başa düşəcəksiniz və bu anlaşılmazlıqların qarşısını almağa və hər hansı mürəkkəb məqamları tez bir zamanda aydınlaşdırmağa kömək edəcək. Axşam xoşuna gəlmək istədiyiniz insanla görüş üçün münasibdir. Həmin şəkildən daha çox işiniz olacaq, lakin siz də bu barədə şikayət etmək istəməyəcəksiniz. Hər şey üçün kifayət qədər enerjiniz var və maraqlı fəaliyyətlərlə məşğul olmaq üçün vaxt ayırmaq imkanı yalnız sevindirəcək. Başqaları ilə münasibətləri inkişaf etdirmək asan olmayacaq, ancaq ciddi müzakirələrə yol verməyəcəksiniz. Çətin vaxtlarda yumor hissi mütləq köməyə gedəcək. Bu gün nə etsəniz də səbrli olmalı və yadda saxlamalısınız ki, istənilən nəticəni dərhal əldə etmək həmişə mümkün deyil. İndi ortaya çıxan ideyaların çoxunu bir neçə günə həyata keçirmək olar. Bu arada hər şeyi düzgün düşünməyə dəyər. Günün ilk yarısında xırda çətinliklərdən və anlaşılmazlıqlardan qaçmaq çətin ki mümkün olsun. Amma narahat olmayın. Bu zaman ciddi problemlərin yaranması ehtimalı azdır və siz hər şeyin öhdəsindən tez gələcəksiniz. Köhnə dostlar həvəslə kömək edəcəklər. Onların dəstəyi sayəsində çətin anda özünüzü itirməyəcəksiniz. Zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq və günün ikinci yarısı xeyli xoş keçəcək. Bu zaman bəzi köhnə istəklər gerçəkləşə bilər və böyük ümidlər bəslədiyiniz planın həyata keçirilməsi üçün şərait əlverişli olacaq. Əksizlər gün çox yaxşı keçəcək. Bəxt hər məsələdə sizə dəstək olacaq. Bir çox işlərdə uğur qazanacaqsınız. İstedadlarınız üçün tətbiq sahəsi tapacaqsınız. Bəzi köhnə fikirlərə qayıtmaq imkanınız olacaq. Dostlar və digər yaxın insanlar onları həyata keçirməyə kömək edəcəklər. Bu gün şübhəsiz ki, son zamanlar öyrəndiklərinizdən faydalanacaqsınız. Liderlik keyfiyyətləriniz bu gün xüsusilə nəzərə çarparaq. Siz əla komanda toplaya, çoxlu ümumi cəhətləri olan insanları bir araya gətirə və onları ruhlandıra biləcəksiniz. Özünüzə yüksək məqsədlər qoyun və onlara nail olmaq şansınız var. Bu gün təkcə özünüz üçün deyil, başqaları üçün də çox faydalı işlər görəcəksiniz. Vacib işlər çətin görünməyəcək, onları həvəslə qəbul edəcək və tez bir zamanda istədiyiniz nəticəni əldə edəcəksiniz. Şübhəsiz ki, ortaya çıxan yeni ideyalar təcrübəsinə etibar etdiyiniz insanlarla müzakirə edilməlidir. Yəqin ki, planınızı ən yaxşı şəkildə necə həyata keçirəcəyinizi deyəcəklər. İntuisiyanız maliyyə məsələlərini həll etməyə kömək edəcək. Gün sərfəli sövdələşmələr, uğurlu alışlar vəd edir. Sevgidə də bəxtiniz gətirəcək, ən azı təşəbbüsü öz üzərinə götürənlər üçün. İşgüzar görüşlər, iş və bizneslə bağlı məsələlərin müzakirəsi üçün əla gündür. Bu gün hətta adətən yalnız öz fikri ilə maraqlanan insanlar da sizi dinləyəcəklər. Nüfuzlu müttəfiqlər tapmaq şansı olacaq. Onların dəstəyi sayəsində siz tez bir zamanda məqsədlərinizə çatacaqsınız. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək, yaxınlarınızla mübahisələrə səbəb olmayacaq. Sevdiyiniz bir insan sizinlə vaxt keçirmək fürsətinə sahib olmaqdan xoşbəxt olacaq. Hər hansı bir təklifinizə həvəslə cavab verəcək. Romantik bir görüş gəli gədi və yadda qalan olacaq. Xərçəng ciddi tapşırıqların öhdəsindən tez gəlməyi bacaracaqsınız. Əvvəllər irəliləməyə mane olan maneələri səbrlə dəf edəcəksiniz. Son zamanlar öz qabiliyyətlərinə şübhə ilə yanaşanlar özünə inamını bərpa edəcək. İntuisiyanız şüphessiz ki, vacib bir işdə necə uğur qazanacağınızı söyləyəcək. Maliyyə məsələlərini həll etməyə tələsməmək daha yaxşıdır. Pulla əlaqəli hər işdə qeyri-ciddiliyə meyl göstərəcəksiniz və bu boşuna xərclərə, uğursuz əməliyyatlara səbəb ola bilər. Həyatın digər sahələrində hər şey öz qaydasında olacaq. Çox işlər plan üzrə getməyəcək. Gün sürprizlər və gözlənilməz hadisələrlə dolu olacaq. Ancaq sakit qalsanız, yeni vəziyyətdən yaxşı başa açacaqsınız. Necə davranacağınızı tez anlayacaq və düzgün qərarlar qəbul edəcəksiniz. Maliyyə məsələləri diqqət tələb edəcək. Alış-verişə tələsməmək daha yaxşıdır. Xüsusən də vacib olmayan əşyalara pul xərcləməyin. Gün qeyri-adi tanışlıqlar vəd edir. Çox güman ki, onlar işgüzar baxımdan faydalı olacaq. Sizin üçün yeni peşəkar perspektivlər açacaq. Dostluq münasibətlərinin başlaması da mümkündür. Yeni işlərə tələsməyin. Günün ilk yarısı bəzi tanış məsələlərin həlli üçün daha münasibdir. Burada çox səy göstərməyə ehtiyac olmayacaq. Hətta təvazökar uğurlar da sevindirəcək, əhval-ruyeyinizi nəzərəçarpan dərəcədə yaxşılaşdıracaq. Günün ikinci yarısında daha çətin işə keçməyə hazır olduğunuzu anlayacaqsınız. Müxtəlif insanlarla ünsiyyət qurmaq asan olacaq. Əvəllər ortaq dil tapmadığınız insanlarla tez razılığa gələcəksiniz. Romantik hekayənin başlanğıcını qoyacaq tanışlıq istisna edilmir. Bu münasibətlər həyatınızda mühüm rol oynaya bilər. Şir bu gün hətta adi işlər də həmişəkindən daha çox səy və vaxt tələb edə bilər siz israrlı olacaqsınız və istədiyiniz nəticəni əldə edəcəksiniz, lakin bunun üçün cəhd etməlisiniz. Uzun müddət davam edən razılaşmalar pozula bilər və müttəfiqlər həmişə gözləntilərinizi doğrultmayacaqlar. Amma bu işgüzar əlaqələri kəsmək sizin üçün vacib olan əlaqələri dayandırmaq üçün səbəb deyil. Müsbət tendensiyalar zaman keçdikcə artacaq və günün ikinci yarısı şübhəsiz ki, birinciyindən daha yaxşı alınacaq və sevinç üçün səbəblər gətirəcək. Axşam planlar qurmaq üçün əlverişlidir. Bu müddət ərzində nə planlaşdırmısınızsa, tezliklə həyata keçirə biləcəksiniz. Günün başlanğıcı cəhəm vacib məsələlər, həm də məsuliyyətli görüşlər üçün əlverişli olacaq. Eyni zamanda bəzi köhnə fikirlərə qayıdıb onları həyata keçirmək mümkün olacaq. Köhnə tanışlarınız sizi həvəslə dəstəkləyəcək. Onların sayəsində bütün maneələri tez dəf edəcəksiniz. Günün ikinci yarısı istirahət, xoş ünsiyyət üçün münasib olacaq. Uzun müddət kifayət qədər vaxt ayıra bilmədiyiniz faydalı işlərlə məşğul olmaq mümkün olacaq. Uğurlu alışlar eləcə də hədiyyələr istisna deyil. Onlara görə çox xoşbəxt olacaqsınız. Bağlanmış sövdələşmələr qazanc gətirəcək. Planlar və məqsədlərlə bağlı qərar verəcəksiniz. Yaxın gələcəkdə nəyə diqqət etməli olduğunuzu başa düşəcəksiniz dəstək üçün kimə müraciət edə biləcəyiniz, kimin sizin tərəfinizi tutmağa hazır olduğu bəlli olacaq. Son zamanlar asan olmayan münasibətlər nəzərəçarpacaq dərəcədə yaxşılığa doğru dəyişə bilər. Yaxınlarınızla çox şey danışmaq, qarşılıqlı anlaşmaya nail olmaq mümkün olacaq. Günün emosional fonu əlverişli olacaq. Nəsə plana uyğun getməsə belə, ruhi müvəziənətinizi itirməyəcəksiniz. Enerjinizi diqqət istiqamətə yönəldə və çoxlu faydalı işlər görə biləcəksiniz. Qız həm planlaşdırılmış, həm də gözlənilməz görüşlər yaxşı keçəcək. Əvəllər heç başa düşmədiyiniz insanlarla belə anlaşıla biləcəksiniz. Vacib sənədləri tərtib etmək mümkün olacaq. Burada heç bir detalı qaçırmayacaqsınız. Köhnə tanışlar əla məsləhətlər verəcəklər və siz mütləq onlara qulaq asacaqsınız. Günün əvvəlində alınan xəbərlər iş planlarınıza təsir edə bilər. Sonradan bəzi məhşət məsələlərini həll etmək üçün uyğun vaxt gələcək. Uğurlu alışlar mümkündür, uzunömürlü əşyalar seçəcəksiniz. Ciddi və vacib məsələlər üçün uğurlu gündür. Onlarla məşğul olmaq düşündüyünüzdən daha asan olacaq. Çətin suallara cavab tapa biləcəksiniz. Şübhələr və narahatlıqları keçmişdə buraxacaqsınız, hədəflər və planlar barədə qərar verəcəksiniz. Etibarınız başqalarını heyran edəcək, çoxları sizin müttəfiqiniz olmaq istəyəcək. Həm şəkindən daha çox işləməli olacaqsınız. Ancaq istirahət və xoş ünsiyyət üçün vaxtınız qalacaq. Köhnə dostlarla görüşmək imkan olacaq. Bu cür görüşlər çoxlu müsbət emosiyalar verəcək. Əlverişli gündür. Biznesdə təşəbbüs göstərmək üçün mükəmməldir. Çox məsələlərin əsılı olduğu insanların diqqətini cəlb etmək imkanınız olacaq. Mümkündür ki, rəqiblər sizinlə mübarizə aparmaqın yox, əməkdaşlıq etməyin daha füzgün olduğunuzu anlayaraq dəstək təklif etsinlər. Faydalı əlaqələr qura bilərsiniz. Səfərlər yaxşı olacaq, xüsusən də günortadan sonra getsəniz dostlarınız və ya köhnə tanışlarınız sizinlə yoldaşlıq etmək istəsələr, xüsusilə əyləncəli olacaq. Yaxşı təsadüflər, xoş sürprizlər mümkündür. Tələzi özünüz və başqaları üçün çox yaxşı işlər görəcəksiniz. Son zamanlar düşündürən suallara cavablar olacaq. İndi nə etmək lazım olduğu, hansı işlə daha sıx məşğul olmağın vacibliyi aydınlaşacaq. Bir çoxları planlarını dəyişmək, əvvəllər ciddi düşünmədikləri bir işə vaxt ayırmaq istəyəcəklər. Çox fərqli insanlarla ortaq dil tapmaq asan olacaq. Yeni tanışları sevindirmək üçün çox cəhd etmək lazım deyil, tez dostlaşacaqsınız. Bəlkə də romantik bir əlaqənin başlanacağı yaşanacaq. Tələsməyin. Bu gün həftənizin asan və əyləncəli günü olmaya bilər, amma sağlam düşüncəyə arxalanırsanız, qabaqcadan düşünsəniz və lazım olduğundan daha çox risk etməsəniz gün yaxşı nəticələnəcək. Çox fərqli insanlarla ünsiyyət qurmaq asan olacaq. Mümkündür ki, yeni mütəfəqqirləriniz olacaq. Böyük zəhmət verilmiş işi uğurla başa çatdırmaq imkanı yaranacaq. Bəziləri çox düşündükləri suallara cavab alacaqlar. Axşam romantik sürprizlər də daxil olmaqla xoş anlar vəd edilir. Gözlənilməz şəkildə görüləsi işlər çox olacaq və siz ilk olaraq nə edəyinizə dərhal qərar verə bilməyəcəksiniz. Yeni narahatlıqlar və məsuliyyətlər yarana bilər. Hər şeyin öhdəsindən necə gələcəyinizi anlamaq üçün vaxt lazımdır. Xoşbəxtlikdən yaxınlıqda həm əməldə, həm də məsləhətlə kömək edəcək insanlar olacaq. Köhnə dostlar da maraqlı bir şey təklif edəcəklər. Gün xoş təəssürat yaratmaq istədiyiniz insanla görüş üçün münasibdir. Güclü tərəfləriniz diqqətdən kənarda qalmayacaq və saxta təvazökarlıq olmadan qələbələriniz və nailiyyətləriniz haqqında danışacaqsınız. Əqrəb əhəmiyyətli işlər üçün yaxşı gündür. Çətin ola bilər, amma yenə də böyük işlər görəcəksiniz. Başqalarının uğursuzluğa düşər olduğu və geri çəkilmək məcburiyyətində qaldığı yerlərdə əzmkarlıq sizə uğur qazanmağa kömək edəcək. Bu gün bir çoxları əvvəllər qazandıqları təcrübədən faydalanacaqlar. Yeni bir şey öyrənmək asan olacaq. Faydalı ola biləcək hər şeyi tez yadda saxlayacaqsınız, alınan məlumatlardan düzgün nəticə çıxaracaqsınız. Xoş tanışlıqlar istisna deyil. Sizi ilk dəfə görən insanlarda xoş təəssürat yarada biləcəksiniz. Həyecanlanmamağa çalışın, qərarlar verməkdə tələsməyin. Nə qədər sakit olsanız, bu qeyri-müəyyən gün bir o qədər uğurlu olacaq. Məsləhət üçün sizi yaxşı tanıyanlara müraciət etmək daha yaxşıdır. Məs bu insanlar sizə necə davranacağınızı söyləyə bilərlər. Böyük sövdələşmələrə və maliyyə məsələlərinə tələsməmək daha yaxşıdır. Bu gün tələsik nəticələr çıxarmağa meylli olacaqsınız. Ona görə də bəzi detalları nəzərdən qaçıra bilərsiniz. Gün istirahət eləcə də gündəlik işlərdən qaçmağa və təfəəlinizə sərbəstlik verməyə imkan verən yaradıcı fəaliyyətlər üçün əlverişlidir. Gün çoxlu narahatlıqlar gətirəcək. Gözlənilməz problemlərin həllinə diqqət yetirmək üçün planlaşdırılan işləri təxirə salmaq lazımdır. Hamsını edə bilərsiniz, ancaq vaxt və səy tələb edəcək. Buna görə də səbrli olun və nə özünüzdən, nə də başqalarından mümkün olmayanı tələb etməyin. Bacarıq və təfəəl bir çox çətinliklərin öhdəsindən gəlməyə kömək edəcək. Başqalarının diqqət etmədiyi fürsətləri görəcəksiniz, məqsədə ən qısa yolu tapacaqsınız. İntuisiyanız sizə son zamanlar gərgin şəkildə inkişaf edən münasibətləri yaxşılığa doğru necə dəyişdirəcəyinizi söyləyəcək. Oxatan gün yeni bir iş götürmək və ya əvvəllər yalnız uzaqdan təsəvvür etdiyiniz bir məsələni araşdırmaq üçün münasibdir. Bu gün siz tez bir zamanda çox şey qavrayacaqsınız. Bəzi qeyri-müəyyən situasiyalara aydınlıq gətirmək, çətin suallara düzgün cavab tapmaq üçün çox səy göstərmək lazım deyil. Digər insanlarla ortaq dil tapmaq asan olacaq. Hətta yenicə tanış olduğunuz adamlarla da yaxşı yola gedəcəksiniz. Nə isə, nə də evdə əhval-ruhiyyən poza biləcək, xoş inisiyatə mane ola biləcək fikir ayrılıqları olmayacaq. Gün parlaq və yaddaqalan olacaq. Daha əvvəl fərq etmədiklərinizə diqqət yetirəcək, yeni imkanları görəcək və hər birindən istifadə etməyə çalışacaqsınız. İşdə təşəbbüs göstərmək, yeni nəsə təklif etmək faydalıdır. Çoxlarının ideyalarınızı dəstəkləmək istəməsinə təəccüblənəcəksiniz. Əhəmiyyətli məsələləri sakitcə müzakirə etmək mümkün olacaq. Bəziləri həm özləri, həm də yaxınları üçün həyatı çətinləşdirən problemi necə həll edəcəklərini başa düşəcəklər. Yeni və qeyri-vadi işlər, fıtratçılıq, təfəyyül tələb edən istənilən fəaliyyət üçün əlverişli gündür. Çox güman ki, sübut edilmiş üsullarla hərəkət edə bilməyəcəksiniz və yeni bir şey tapmalı olacaqsınız. Burada nəyə qadir olduğunuzu göstərəcəksiniz. Biznesə qeyri-ciddi yanaşmanız çoxlarını heyran edəcək. Evdə bəzi gözlənilməz və çox xoş hadisələr mümkündür. Bəziləri yaxınlarından biri ilə bağlı xoş xəbərlər alacaqlar. Axşam dostlarla görüş üçün münasibdir. Qonaqları qəbul edə bilərsiniz. Oğlaq gün işgüzar baxımdan uğurlu olacaq. Tanış işlər üçün və tamamilə yeni problemlərin həlli üçün eyni dərəcədə uyğundur əvvəllə sizi kiçik hesab edən insanlar nə qədər səhv etdiklərini anlayacaqlar. Sizin səyləriniz sayəsində uzun müddətdir davam edən bəzi problemlər həll olunacaq, qeyri-müəyyən situasiyalardan çıxış yolu tapılacaq. Başqaları ilə yaxşı anlaşacaqsınız, hətta son rəqiblərlə belə danışıqlar apara biləcəksiniz. Ola bilsin ki, köhnə tanışlar sizə son vaxtlar təli ilə bağlı narahat olduğunuz adamdan xəbər gətirəcəklər. Vacib işlərə tələsməyin. Günün əvvəlində sizi qeyri-ciddi əhval izləyəcək. Bu, başladığınız işi başa çatdırmağınıza mane ola bilər. Diqqəti cəmləmək çətin olacaq və siz nə isə gözdən itirə bilərsiniz. Daha sonra ciddi bir yola köklənə biləcəksiniz və sonra böyük uğurların vaxtı gələcək. Gün orta əla ideyalar doğulacaq. Planı həyata keçirməyə dərhal başlamaq mümkün olacaq. Uzaqdan xoş xəbərlər, eləcə də perspektiv vəd edən təkliflər ola bilər siz mürəkkəb işlərin öhdəsindən mükəmməl gələcək, çoxlarını çaşdıran problemləri tez həll edəcəksiniz. intuisiyanız kömək edəcək, onun göstərişləri sayəsində siz dərhal qeyri-müəyyən bir vəziyyətdə özünüzü istiqamətləndirəcək, ən yaxşı şəkildə necə hərəkət edəyəcəyinizi başa düşəcəksiniz. səhər müstəqil fəaliyyət üçün əlverişlidir. daha sonra tərəfdaşlar axtarmaq üçün doğru vaxt gələcək. yaxınlarınızla fikir ayrılığına heç bir səbəb olmayacaq. Keçmişdə bir çox mübahisələrə səbəb olan mövzularda danışa bilərsiniz. Bu dəfə hər kəsin bəyənəcəyi həll yolu tapmaq mümkün olacaq. Kiçik pul gəlirləri ehtimalı var, onlar lazım olacaq. Yaxşı alış-veriş edəcəksiniz. Dolta gün yaxşı başlayacaq. Ruhlandırıcı xəbərlər alacaqsınız. Əlavə olaraq bəzi planlarınızı həyata keçirmək mümkün olacaq. Müxtəlif insanlarla asanlıqla ortaq məxrəc tapacaqsınız. Əvvəllər anlaşmaq asan olmayan insanlarla birgə hərəkətlər barədə razılığa gələ biləcəksiniz. Günün ikinci yarısı məşğul olacaq. Görməli çox işiniz var. Tanışların məsləhətləri həmişə faydalı deyil, ancaq öz intuisiyanızın məsləhətlərinə qulaq asmalısınız. Gün istənilən görüş üçün idealdır. Vacib bir məsələni müzakirə etməyin vaxtıdırsa, doğru tonu tapacaqsınız və düzgün sözləri seçəcəksiniz. Yaxşı təəssürat yaratmaq lazımdırsə, sadəcə özünüz olun və hətta adətən başqalarına qarşı çox tələbkar olanlar da sizi bəyənəcək. Çoxları sizin fikrinizi dinləyəcək. Adi işlər asan alınacaq. Öhdəsindən tez gələcəksiniz və tezliklə yeni bir iş götürmək fürsəti yaranacaq. Bəziləri istedadları üçün gözlənilməz istifadə formaları tapacaqlar. Çox cəlbedici biznes təklifləri istisna edilmir. Gün sakit və xoş keçəcək. Bəzi köhnə işləri başa çatdırmaq, son vaxtlar haqqında düşündüyünüz məsələləri həll etmək üçün əlverişlidir. Sizi çoxdan tanıyan insanlar gözəl məsləhətlər verəcək və vaxtında köməklik göstərəcəklər. Bəziləri yaxın gələcək üçün hədəflər barədə qərar verəcək, digərləri prioritetlərin dəyişdiyini anlayaraq uzunmüddətli planlara düzəliş edəcəklər. Köhnə dostlarla ünsiyyətdən məmnun qalacaqsınız, çünki onların sizə həm şad xəbərləri, həm də maraqlı təklifləri olacaq. Romantik bir görüşməyə səy etməyəcək. Bağlıq günün ilk yarısı sakit keçəcək. Çətinki bu zaman vacib məsələlər üçün münasib olsun. Ancaq bəzi kiçik işlərə diqqət yetirsəniz, onların öhdəsindən tez gələcəksiniz. Bəzi gözlənilməz görüşlər faydalı nəsə öyrənəcəyiniz maraqlı söhbətlər istisnası deyil. Günün ikinci yarısı isə əksinə məhsuldar və hadisələrlə zəngin olacaq. Yeni bir iş götürmək əvəllər çox çətin görünənləri öyrənməyə başlamaq üçün uyğundur. Başqaları ilə ünsiyyət qurmaq asan olacaq. İntuisiyanız sayəsində hətta əvvəllər ünsiyyətə meylli olmayan insanlara da yanaşma tapacaqsınız. Günün ilk yarısı narahat keçəcək. Əhvalınız dəyişgən olacaq. Kiçik hadisələri ürəkdən qəbul edə, boş şeylərdən narahat ola bilərsiniz. Bəziləri öz işləri ilə məşğul olmaq əvəzinə başqalarının problemlərinin həllinə diqqət yetirəcək və sonra fərqli şəkildə prioritet verməli olub-olmadığını düşünəcəklər. Sonradan təşəbbüs göstərmək, ideyaları bölüşmək, yeni bir şey təklif etmək üçün əla vaxt gələcək. Bu təkcə işə deyil, həm də şəxsi münasibətlər sahəsinə aiddir. Əsl hisslərinizi gizlətməsəniz, çox şey yaxşılığa doğru dəyişəcək. Çətin işləri təxirə salmasanız, gün yaxşı keçəcək. Onları nə qədər tez görsəniz, istədiyiniz nəticəni əldə etmək bir o qədər asan olacaq. Günün ilk yarısı mühüm görüşlər üçün də münasibdir. İnsanlarla anlaşmaq ehtiyacınız varsa, dəstək almaq sizin üçün asan olacaq. Fikirləriniz çoxlarının xoşuna gələcək. Sonradan bəzi gözlənilməz hadisələr baş verə bilər. Bəlkə də onlara görə planlarınızı dəyişməli, bəzi işləri təxirə salmalı olacaqsınız. Davamlı hərəkət etməyə çalışın, təlaş və çaşqınlıqdan qaçin.